Dəvə abituriyentlərimiz, biz bilirik ki, ha həm əmr ədatıdır, həmçinin qüvvətləndirici ədatıdır. Biz bunu cümləni necə fərqləndirəcəyik? Diqqət olun, qısaca bunu mən sizə nəyi keçirdə çatdıracaq. Baxın, yoldaşlar, deyirəm ki, sabah dərsə gəlməlisən ha. Biz bilməliyik ki, ha o zaman əmr ədatı olur ki, bax, diqqətli olur ha. Ha o zaman əmr ədatı olur ki, fiilin əmr şəklindən sonra gəlsin. Bax, sabah dərsə gəlməlisən ha, gəlməlisən. Fiilin vacib şəklində, elə deyil, gəlməlisən ha. Demək, sən heç bir halda bunu əmr ədatı deyə bilməzsən. Bu, qüvvətləndirici ədatdır. Bax, diqqətli olur ha. O zaman əmr ədatı, fiilin əmr şəklindən sonra gəlsin. Sabah kitabı oxu ha. Bəli, oxu. Fiilin əmr şəklindədir. Ha da burada əmr ədatıdır. Demək, fiilin əmr şəklindən sonra gəlsə əmr ədatı deyilsən, fiilin digər şəkillərindən sonra gəlsə qüvvətləndirici ədat deyilsən. Bu birinci qayda. İkinci biz nəyə diqqət olmalıyıq? İki, həm sual ədatıdır, həm də demək bildiyi ki, qüvvətləndirici ədatdır. Cümlədə sonunda gəlirsə sual ədatı, bu diqqətli olun. Sən bunu bilirsən ki, sual verirəm ha, bilirsən ki, və durun şahısı qoyuludur, həmçün cümlənin sonunda gəldi, amma cümlənin digər hissəsində gəlsə, sən ki bunu bilirsən, bu artıq qüvvətləndiricidir. Bax, iki məqamdir. Ha, fiilin əmr şəklindən sonra gələndə əmr ədatı olur, digər hallarda qüvvətləndirici ədat olur, ki, cümlənin sonunda gələndə sual ədatıdır, digər hallarda isə bu qüvvətləndirici ədatdır. Sən bunu bilirsən ki, sual ədatı, sən ki bunu bilirsən, bu isə qüvvətləndirici ədatdır. Bu tür video izahlarının davamı üçün mütləq kanalımıza abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.